Neandertallar dəri işləmədə mahir idilər. İndi keçmişə, tarixin əvvəlinə qayıdaq. Bu gün artıq yaşamayan Neandertalların dünyasına. İndiyə qədər Neandertal adamının həyat tərzi haqqında çox məlumat toplanmışdır. Son tapıntı dəri işləməsində əldə etdikləri inkişafı göstərir. Elm adamları Fransada Neandertalların yaşadığı bir ərazidə aparılan qazıntılarda çox xüsusi bir alət tapdılar. Bu alət bugün keyfiyyətli dəri istehsalçıları tərəfindən istifadə olunan cilalama alətinə bənziyir. Bu alət dərini parıldatmaq və suya davamlı hala gətirmək üçün istifadə olunur. Qazıntı sahəsində həmin alətdən 4 ədəd tapıldı və onların 51 min il əvvələ aid olduğu müəyyən edildi. Arxeoloji tədqiqatlarda bugünə qədər əldə edilən tapıntılar Neandertalların inkişaf etmiş ictimaiyyə həyata sahib olduqlarını göstərmişdir. Ancaq son tapıntı bu məlumatı daha da möhkəmləndirdi. Elm adamları Neandertalların bu üsulları eyni dövrdə Avropada birlikdə yaşadıqları müasir insanlardan öyrəndiklərini düşünürdülər. Halbuki tapılan yeni alətin 51 min il yaşı var. Avropada müasir insan skeletinin tapılma tarixi isə 43 min il əvvələ aiddir. Bu məlumat Neandertalların müasir insan irqi ilə qarşılaşmadan əvvəl bu alətdən istifadə etməyi bacardıqlarını göstərir. Bu qazıntıların nəticələri bizə Neandertalların bugünkü insanlar kimi ağıllı, sosial və əmək qabiliyyətli insan irqi olduğunu göstərir. Dərini bu qədər incə və keyfiyyətli işləyərək geyim istehsalından tutmuş, sığınacaq tikintisinə qədər bir çox sahədə istifadə etdiklərini təsəvvür etmək heç də çətin deyil. İndi Neandertalların dahiliyi ilə bağlı xəbərlərə nəzər salaq. Bu, 2008-ci ilin avqustunda aparıcı elm saytlarından birində yayımlanan xəbərdir. Başlıq: Yeni tapıntı axmaq Neandertallar mifini çürütdü. Növbəti elm xəbəri: 2010-cu il sentyabr ayı. Başlıq: Neandertallar düşünüləndən daha çox inkişaf etmişdilər. Araşdırmalar müasir insanlar kimi yeniliyə və uyğunlaşmağa açıq olduqlarını göstərdi. Və 3-cü başlıq: İngilis qəzetinin 3 dekabr 2013-cü il tarixli nömrəsindəki başlıq: Neandertalların evləri səliqəli və nizamlı idi. Qədim sığınacaqların diqqətli şəkildə mətbəx və yataq otaqlarına ayrıldığı görünür. Və digər başlıqlar: Tədqiqatlara görə Neandertallar müasir insanlar kimi danışa bilirdilər. Neandertallar eyni ilə bizim kimi idilər. Neandertallar axmaq deyildilər. Kimə axmaq deyirsiz? Neandertallar böyük ehtimalla mağara rəssamları idilər. Elmi tapıntılar göstərir ki, Neandertallar güman edilənin əksinə ağıllı şəkildə düşünülmüş alətlər istehsal edəcək qədər yaradıcı, musiqi və rəsim kimi sənət sahələrini sevən, ictimai münasibətləri olduqca qüvvətli olan insan irqi idi.